Salam dostlar. 14 iyul 2017-ci ildə ali məktəblərə keçirilən qəbul imtahanında düşən Azərbaycan dili suallarını izah edəcəm. Birinci suala baxaq. Feli sifətin əlamətlərindən biri feli bağlamaya aid deyil. Düzgün cavab C variantıdır. Xəbər vəzifəsində işlənə bilmək. Çünki bilirsiniz ki, feli bağlama cümlə üzvü kimi yalnız zərflik ola bilir. Yəni, heç vaxt xəbər ola bilməz. Ona görə də C variantı düzgün cavabdır. İkinci suala baxaq. İnsan var ki, dost yolunda canından keçər. Tabeli mürəkkəb cümləsi haqqında səhv fikirlər. Bu nə budağı cümləsidir? Təyin budağı cümləsidir. Çünki elə insan var ki, dost yolunda canından keçər. Necə insan var? Belə tapırıq. Baş cümlədə birinci gəlib. Çünki sual birinci cümlədən doğur. Elə insan var ki, sual doğur. Necə insan? Bu da cümlədə də onun cavabı var. Necə insan olmalı? Birinci cümlə. Budaq cümlə baş cümləyə aydınlaşdırma bağlayıcısı ilə bağlanmışdır. Aydınlaşdırma bağlayıcılar hansılardır ki, belə ki. Bu düzgün fikirdir. Ona görə bunu götürmürük. Səhvlər lazımdır bizə. Budaq cümlə baş cümlədən sonra gəlib. Bu da düz fikirdir, götürmürük. Mübtəda budaq cümləsidir, səhvdir. Sadə cümləyi çevirmək olmur. Bu da səhvdir. Çevirə bilərik. Dost yolunda canından keçən insanlar var. Budaq cümlə baş cümlədəki qəlib sözü izah edir. Yəni, gördüyünüz kimi baş cümlədə qəlib söz yoxdur. Yəni, elə, belə, təyin budaq cümləsində bu qəlib sözlər olur. Deməli, düzgün cavab 3, 4, 5, C variantıdır. Təyin budaq cümləsi isə düzgün variantdır. Sənsiz güllər açılmasın, axar sular dayansın. Səhv fikri tapmaq lazımdır. Tərkib hissələrindən biri şəxssiz cümlədir. Açılmasın nə güllər, dayansın nə sular. Hər ikisinin mübtədası var. Deməli, bunların heç biri şəxssiz cümlə deyil. Düzgün cavab A variantıdır. İki sadə cümlədən ibarətdir. Düzdür. İkinci cümlənin sintaktik təhlili təyin mübtəda xəbərdir. Axar sular dayansın. Düzdür. Hər iki tərkib isə geniş cümlədir. Yəni, hər ikisində ikinci dərəcəli üzv var. İkinci cümlədə axar, birinci cümlədə sənsiz təyinləri var. Hər iki sadə cümlənin xəbəri felin əmr şəklindədir. Açılmasın, dayansın. Düzgün cavab A variantıdır. Hansı nümunədə həmcins təyin və həmcins tamamlıq işlənmişdir? Bayram həmin gün kədərli idi. Kənddə tək və kimsəsiz qoyub gəldiyi ailəsi onu narahat edirdi. Burada yoxdur həmcins tamamlıqlar. Bağban, yanaqları solmuş, arıqlamış arazı. Hansı arazı? Yanaqları solmuş, arıqlamış. İki dənə təyin var, həmcins təyinlərdir özü də. Və niyazı, tanıya bilmədi. İki dənə də tamamlığımız var, arazı, niyazı. Düzgün cavab B variantıdır. Burada yazılan variant isə Kəmalə Muradı da, məni də görmədiyi üçün tanımadığı hündür oğlana yanaşdı. Yəqin yazan belə düşünüb ki, Muradı, məni tamamlıq olsun, bunlar tanımadığı hündür, bunlar da həmcins təyin olsun. Birincisi, bu variantı izah edirəm, çox tez-tez səhv buraxılır bu barədə. Muradı da, məni də görmədiyi üçün. Bunlar hamısı bir yerdə səbəb zərfliyidir. Yəni, burada həmcins tamamlıqlar yoxdur. Tanımadığı hündür, bunlar hər ikisi təyin olsa da, bunlar da həmcins deyil. Çünki bunlar əşyanı eyni cəhətdən izah eləmirlər. Yəni, tanımadığı başqa bir cəhətdən izah edir, hündür başqa bir cəhətdən izah edir. O zaman bunlar həmcins sayılmır. Yəni, xüsusən təyinlərdə bunda çox diqqətli olmaq lazımdır. Çaşdıra bilərsiniz özünüzü rahatlıqla. Yəni, ən sadə yolunu deyim məhz bu cümlədə. Qeyri həmcins təyinlər arasında virgül və yaxud da bağlayıcı, tabisizlik bağlayıcısı olmur. Əgər bunlar həmcins olsaydı, arada virgül olacaq idi. Ya da ki, məsələn, və bağlayıcısı olacaq idi. Növbəti sualımıza keçək vaxt itirmədən. Köməkçinin itkisələrinin ardıcıllığı, oh, zavallı bacım, oh, nidadır.
Sən, bu da yoxdur. Səadətini tanırım qədər. Qədər qoşmadı. Sevdiyim bu xalq bircə səni də yaşatmadı. Bircə ədatdır. Də səni də. Bu bağlayıcıdır. Deməli necə oldu? Ardıcılıq. Nida 4. Sonra qoşma 1. 4, 1. Sonra bircə ədad. 4, 1, 3, 2. Düzgün cavab D variantı olmalıydı. 6-cı sual, yəni fonetikla bağlı suallar adətən biraz çətin olur. Bu dəfəki isə rahat düşüb. İttihamnamə. Bilirsiniz ki, qoşa T olarsa, onların ikincisi D kimi tələffüz olunur. Sözdə qoşa T samitindən istifadə edilmişdir. Biz də sözün tələffüzünə baxmalıyıq. C variantına baxın. Qoşa T yoxdur burada. Biri D-ya çevrilir deyə. İstəyirsiniz, obitlərə də baxaq hər ehtimala qarşı. Səslərlə hərflərin sayı bərabərdir. Düz, vurğu sonuncu hecadadır. İttihamnamə. Yəni, na uzansa da, mə hecasındadır vurğu. Ahəng qanı pozulmuşdur. Uzun tələffüz olunan sait var. Bunlar hamısı düz fikirlərdir. Amma düzgün cavab isə C variantıdır. Verilənlər içərisində hansı cümlə tipinə aid xüsusiyyət yoxdur? İşi icra edən ya bir nəfərdən, ya da bir qrup şəxsdən ibarət olur, lakin onlar qeyri-müəyyən olur. Məsələn, gəldilər. Elə cümlədə də açar söz var, qeyri-müəyyən cümlələrdir bunlar. Çox vaxt dialoglarda sual cümlələrin cavabı kimi işlənir. Söz cümlələrdən söhbət gedir. Hə, yox, bəli, xeyir kimi söz cümlələr ola bilər. İnsanın həyəcan və düşüncələrini yığcam və təsirli ifadə etmək üçün ən yaxşı vasitələrdən biridir. Bunlar adlıq cümlələrdir. Yəni, yığcam ifadə edirsiniz, sadəcə adlarını çəkirsiniz iş və ya hadisələrin. Dördüncüdə isə xəbəri həm ikinci şəxsin təki, həm də üçün şəxsin cəmində ola bilər. Bunlar bilirsiniz ki, ümumi şəxsli cümlələrdir. Yəni, palaza bürün, elinlə sürün, cücəni payıza sayarlar. Xəbərlərə fikir verin, həm ikinci şəxsin təkində ola bilir, həm də üçüncü şəxsin cəmində. Yerdə nə qaldı? Nə qaldı? Şəxsiz cümlələr. Cavab D variantı olmalıydı. Hansı cümlədə baş üzvlərdən heç biri ismi birləşmə ilə ifadə olunmayıb? Birbaşa E variantına baxaq, burada nişanlanan varianta. İş icraçısı ismi birləşmədi, amma müftəda deyil. Təyindir. İş icraçısı Həsən böyük təcrübə qazanıbdır. Həsən isimdir, müftəda isimdən ifadə olunub. Təcrübə qazanıbdır, bu da ismi birləşmə ilə ifadə olunmayıb. Xəbər, yəni nə müftəda, nə xəbər ismi birləşmə ilə ifadə olunub. Düzgün cavab doğrudan da E variantıdır. 9. Tərkib hissələrindən biri qeyri-müəyyən şəxsli, cümlə olan tabisiz mürəkkəb cümlə hansıdır? Sanki başına qaynar su tökdülər. Bədəni gizildəməyə başladı. B variantına baxaq birinci. Bugünün işini sabaha qoymazlar. Ümumi şəxsli. Bu xəbəri eşidəndə elə bil onu yuxudan oyatdılar. Burada da qeyri-müəyyən şəxsli cümlədir. Amma bu tabisiz mürəkkəb cümlə deyil. Bu sadə cümlədir. O eşidəndə də sonra olan vergül isə elə bil modal sözdür əslində. Amma ki, sanki elə bil güya. Bu modal sözlərdən əvvəl və sonra vergül qoyulmalı deyil. Burada bilmirəm vergülü niyə qoyublarsa. Onu araşdırarıq. Bəlkə təzə qayda çıxıb. Hər nə isə ki, bu da sadə cümlədir. Tabisiz mürəkkəb cümlə deyil. Sən razı olarsan, mənim haqqımda pis danışsınlar. Bu, tabeli mürəkkəb cümlədir. Sən razı olarsan mı ki, nəyə? Tamamlıq budağı cümləsidir. Bir neçə gün idi ki, təmir işlərinə başlamışdılar. Bu da müftəda budaq cümləli, tabeli mürəkkəb cümlədir. Deməli, düzgün cavab A variantıdır. Sanki başına qaynar su tökdülər. Bu hissə qeyri-müəyyən şəxsli cümlədir. Hansı cümlədə zərf işlənməmişdir? Şimal tərəfdən qəflətən güclü külək başladı. Qəflətən burada var. Hər kəsin dediyinə kör-körənə. Kör-körənə zərfdir.
Onun belə danışığı, bax buradakı belə sözü zərfi əvəz etsə də zərf deyil, əvəzlikdir. Ona görə də düzgün cavab C variantıdır. Növbəti sual. Sözlərdən hansının tərkibinə görə təhlilində səhvə yol verilmişdir? Şəhidlik, düz göstərilib, süpürgəçi, düz göstərilib, suvaqçılıqdan, yəni suvaqçılıq sözünün kökündə olmalıdır, suva, suvamaq feili, yəni sula suvaq arasında əlaqə yoxdur. Ona görə də düzgün cavab C variantıdır. Reklam, reklama aid xüsusiyyətlər. Məşhurlaşmaq, kütləviləşmək məqsədi ilə bir adam və ya bir şey haqqında məlumat verməkdir, düz. Məlumatın vaxtı, saati dəqiq göstərilməlidir, bu elana aiddir, reklama aid deyil, iki getdi. Düzləri seçirik, bəli. Latın sözü olub qışqırmaq mənasını verir, düz. 1-3 Bir əsər, tamaşa, kino, film və s. təhlil və tənqidini ehtiva edən yazıdır, təbii ki, reklama aid deyil. Bir adama və ya bir neçə şeyə şöhrət qazandırmaq məqsədi daşıyır. Bu da reklama aiddir. Düzgün cavab 1-3-5. Hansı cümlədə poetizm var? Göyün üzünə səpələnmiş ulduzlar tez-tez göz qırpırdı. Yəni, bilirsiniz ki, əgər məcazi mənalı söz varsa, o poetizm sayılır. A variantında da var. Məsələn, göz qırpırdı. Obislərə də istəsəz göz ata bilərsiniz hər ehtimala qarşı. Orada məcazi mənalı söz, yəni, görmürəm. 13A. 14-də baxaq. Təsirlik hallı söz hansı birləşmədə işlənmişdir? Həyati əsər. Buradakı həyati sözü sifətdir. Baykal gölü. Burada gölü sözü mənsubiyyət şəkilçisidir. Vətənin azadlığı. Vətənin yəlik hal, azadlığı adlı hal. Zehni iş. Zehni sözü sifətdir. Yaxşılığı qiymətləndirmək. Düzgün cavab elə E variantıdır. Yaxşılığı. Videonu istəyirsiniz iki hissəli eləyək, çox uzun olmasın. Ardını indi izah eləyəcəm. Siz hələlik buna baxın.